Ermənistanda Nikol Paşinyanın partiyasının böyük fərqlə seçkilərdə qalib gəlməsindən sonra Qarabağın dağlıq hissəsində Rusiya sülhməramlı qüvvələrinin nəzarəti altında olan hissəsində vəziyyət qəfil gərginləşib. Dünən ermənilər Xan kəndinin mərkəzinə toplaşaraq özünü hələ də hansısa respublikanın prezidenti adlandıran Arayik Artunyanın istefasını tələb ediblər. Toplaşanlar Artunyanın siyasətindən razı olmadıqlarını və onun erməni xalqının maraqlarını müdafiə etmədiyini bildiriblər. Etirazçılar aksiya zamanı Artunyanın ünvanına xain, get şuarları səsləndiriblər. Buna səbəb olaraq Arayikin Ermənistanda seçki günündə Nikol Paşinyanın qərargahında olaraq onu dəstəkləməsi göstərilib. İnsanlar çox qəzəblidirlər. Biz çoxdandır ki dözürdük. İndi səbir kasamız daşıb. Görünür sabah Xan kəndidə daha böyük nümayişlər baş tutacaq deyə aksiya iştirakçılarından biri bildirir. Arayik Artunyan isə bu gün özünün Facebook səhifəsindən hamını Xan kəndinin mərkəzinə mitingə çağırıb. O bildirib ki, son günlər yaranmış daxili siyasi gərginliklə və son aylar yığılıb qalmış məsələlərlə bağlı xalqa müraciət etməyə hazırlaşır. Miting saat 18:00-da başlamalıdır. Artunyan vəd edir ki, mitingə toplaşanlar qarşısında başlıca problemlər müharibədən tutmuş, indiki problemlərə, Ermənistanla münasibətlərə qədər hər şey haqqında açıq danışacaq.